Hamıya salam, mən Gülyə Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün görünüşcə rəngarəng, bol-bol vitaminli və eyni zamanda da yüngül bir sup reseptini sizlərlə paylaşacağım. Bu sup göbələk supu adlanır. Artıq da havalar soyduğuna görə nəsə istəyirsən ki, sulu yeməklərlə qidalanasan. Ərzaqların düzgün qaydasını, miqdarını videomun açıqlama hissəsində yazacağam. Oradan girib, baxıb, hazırlaya bilərsiniz. Bu sup üçün bizə lazım olacaq soğan, yer kökü, kartof, zövqə görə duz və yaxud da istiot, xoşladığınız, yəni istifadə etdiyiniz yağ növü, əlbəttə ki, göbələk. Mən mağazadan almışam bu göbələyi, supermarketdən və Göyərti mütləq, siz istəsəniz cəfəri, kişniş və yaxud da göy soğan da qata bilərsiniz. Mən bugün şüyüddən istifadə edəcəm. İndi isə keçək hazırlanma qaydasına. Beləliklə gördüyünüz qaydada ərzaqları doğrayırıq və qazana əlavə edirik soğan, yer kökü, duz və bir az da su. Qoyuruq ki, pörtlənsin. Yaxşı-yaxşı pörtləndikdən sonra duru yağ əlavə edib yaxşı-yaxşı qızardırıq. Və ardınca da göbələyi əlavə edib yaxşı-yaxşı qızardırıq. Ən sonda da kartofları əlavə edib qızardırıq. Qızardıqdan sonra üzərinə qaynar su əlavə edirik. Bir az qaynadırıq, əlbəttə ki, ağzını örtərək, orta xodda, arada bərdə qarışdırmaq şərti ilə. Ən sonda isə göyü əlavə edib son 10 dəqiqə bişiririk. Artıq bizim göbələk supumuz da hazırdır. Görünüş də belədir, özünüz də görürsünüz, sizə rəngarəngdir. Bol-bol vitaminli bir supdur. Onu da deyim ki, bu sup Rus reseptindəndir. Yəni, üzr istəyirəm, Rus mətbəxindəndir. Mən həmişə hazırlayıram, əsas da qış aylarında, yəni soyuq havalarda. Sizə də məsləhət görürəm. Çox görünüşü olduğu kimi də dadı da ləzzətlidir. Bu supla qonaq da qəbul edə bilərsiniz. Yəni, çox bəyənəcəklər, hətta sizdən reseptini də istəyəcəklər. Mən xoşlayıram sadə insanları, çox sevirəm. Yemək pişirməyi sevən xanımları çox xoşlayıram. Əgər elə xanımlar varsa, kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Yeni videolarımda görüşənə dək.